Bir çox adamlar fikirləşir ki, bu analıq məzuniyyəti həm tam ödənişli, həm qismən ödənişli yalnız analar üçün təqdim olunur. Kişilər üçün, yəni mövcud olan hər hansı bir müavinətlər ümumiyyətlə heç nəzərdən keçirmirlər ya da heç məlumatı yoxdur adamların ki, belə bir sosial müavinətlər mövcuddur. Bir çox ölkələrdə olduğu kimi Azərbaycanda da dövlət ailə sosial siyasəti ənənəvi bir prinsip üzərində formalaşır. O da prinsip nədən ibarətdir? Qadın qayğı keçdi, kişi isə çörək gətirəndir. Buna həmçinin nəzəri baxımından paradoks of patriarxi, patriarxal paradoks deyilir. Yəni kişilər ailə başçısı sayılsa da, onlar ailədə elə də çox vaxt keçirmirlər və daha çox ailədən kənar öz vaxtlarını keçirirlər və dövlət sosial siyasəti bu prinsip üzərində qurulur. Məsələn, analıq məzuniyyəti deyəndə biz yalnız anaları nəzərdə keçiririk və yəni bir çox adamlar fikirləşir ki, bu analıq məzuniyyəti həm tam ödənişli, həm qismən ödənişli yalnız analar üçün təqdim olunur. Kişilər üçün, yəni mövcud olan hər hansı bir müavinətlər ümumiyyətlə heç nəzərdən keçirmirlər ya da heç məlumatı yoxdur adamların ki, belə bir sosial müavinətlər mövcuddur. Amma biz bilirik ki, yəni son dövrlərdə ailələrdə çox mühüm struktur dəyişikliklər baş verir. Məsələn, iki karyeralı ailələr çoxalır və dövlət siyasəti bunlara uyğun olaraq formalaşmalıdır. Yəni bu sosial dəyişikliklərə cavab verməlidir. Bu, yəni dəyişiklikləri nəzərdən keçirmək üçün biz qərara gəldik ki, bir tədqiqat keçirək və bu tədqiqatın bir hissəsi olaraq fokus qrup müzakirələri təşkil elədik. Bu fokus qruplar onlayn formatda keçirilmişdilər. Fokus qruplarda müxtəlif bölgələrdən, yəni həm kişilər, həm qadınlar iştirak edə bilərdilər könüllü olaraq. Ayrıca kişi fokus qruplar, ayrıca qadın fokus qruplar və əsas mövzusu yəni bu ailələrdə baş verən dəyişikliklər və atalıq məzuniyyəti idi. Fokus qruplar zamanı çox maraqlı mövzular müzakirə olunub. İlk öncə bizə o maraqlı gəlirdi ki, yəni adamlar nə dərəcədə bu məzuniyyətlərdən məlumatlıdırlar. Bildiyiniz kimi, yəni Azərbaycanda 3 növ məzuniyyət var. Bir analıq məzuniyyəti, o 126 təqvim gündən ibarətdir və tam ödənişlidir. Növbəti isə valideynlik məzuniyyəti. Ondan həm kişi, həm qadın bəhrələnə bilər və o, yəni uşağın 3 yaşa qədər davam edə bilər, amma o qismən ödənişlidir. Və atalıq məzuniyyəti deyəndə belə bir anlayış yoxdur Azərbaycan qanunvericiliyində. Amma kişilər üçün 2 həftəlik tam ödənişsiz məzuniyyət nəzərdə tutulur. Amma bildiyiniz kimi, yəni o tam ödənişsiz olduğu üçün ondan istifadə edən çox azdır və ola bilsin heç yoxdur. Fokus qrup, yəni müzakirə zamanı o üzə çıxıb ki, yəni əgər analıq məzuniyyətilə, yəni iştirakçılar çox yaxşı məlumatı var və onlar bilirlər ki, yəni o tam ödənişlidir. Valideynlik məzuniyyəti deyəndə isə onlar bunu genəldə analıq məzuniyyəti kimi başa düşürlər ki, sadəcə bir analıq məzuniyyətin davamı kimi, sadəcə qismən ödənişli kimi. Onlar bilmirdilər ki, yəni başqa ailə üzvləri ondan bəhrələnə bilərlər. Atalıq məzuniyyəti deyəndə isə, yəni yenə də bu ödənişsiz 2 həftədən söhbət gedir. Onların heç bir anlayışı yox idi və bilmirdilər ki, ümumiyyətlə qanunvericiliyində belə bir anlayış var. Və onlar nə özləri bu məzuniyyətdən istifadə etmişdilər, nə də bildirdilər ki, onların nə tanışlardan, nə qohumlardan bundan istifadə edən yox idi. Ümumiyyətlə heç anlayışı da yox idi ki, belə bir müavinət bizim qanunvericiliyində mövcuddur. Bir də müzakirələr zamanı məsələn qadınlar
bunu vurğulaydılar ki, onlar çox istəyirdilər ki, həmin ərəfədə kişilər onların yanında olsunlar, onlara dəstək göstərsinlər. Niyə? Çünki bu çox çətin bir dövr onlar üçün idi. Elə olurdu ki, onlar xəstəxanaya, yəni bir neçə dəfə gedib gəlməli olurdular. Və bəzi qadınlar həmçinin deyirdilər ki, ödənişsiz də olsa, onlar istəyərdilər ki, öz həyat yoldaşları bu yəni məzuniyyətdən bəhrə eləsinlər, götürsünlər. Sadəcə onların heç bir məlumatı yox idi ki, belə bir imkan var, belə bir imkan mövcuddur. Və deyirdilər ki, onlar üçün, yəni həyat yoldaşları üçün bu əlavə daha böyük bir stres idi. Niyə? Çünki onlar həm işdən icazə almalı idilər, həm də onlara qayğı göstərməli idilər, həm də gedib həkimlərlə danışmalı idilər. Yəni bəzi qadınlar həm də deyirdilər ki, onlar bilsədilər ki, bu ödənişsiz məzuniyyət mövcuddur kişilər üçün, onlar ödənişsiz də olsa ona razı olardılar ki, getsinlər ki, biraz bir bu stresi aradan qaldırsınlar.